ATV Sərdam edir, hörmətli tamaşaçılar. Studiyamızın qonağı millət vəkili Aydın Hüseynovdur və söhbətimizi onunla davam etdiririk. Aydın müəllim, elə istərdim ki, növbəti sualımı verim. Bu da ki, gələn ilin büdcəsindən nələr nəzərdə tutulub? Onun barədə danışardınız. Hə, məmnuniyyətlə. Büdcə ümumilikdə götürdükdə həm hər bir vətəndaşın, eləcə də dövlətin güvənç yeridir. Və ən sevindirici hal ondan ibarətdir ki, hər il Azərbaycan Respublikasının dövlət büdcəsi və eləcə də icmal büdcə artır. Bu, bayaq biz söhbət etdiyimiz və bütün bu aparılan islahatlar, bütün görülən işlər və bütövlükdə ölkənin iqtisadi mənzərəsi məhz büdcədə öz əksini tapır. Büdcə ölkə iqtisadiyyatının bir güzgüsüdür. Biz vergilərdən danışdıq, bayaq gömrük sistemindən danışdıq. Büdcənin gəlir hissəsi var, büdcənin xərc hissəsi var. Və bütün o vergilər, gömrük və digər mənbələr, bütün bunların hamısı dövlət büdcəsinin gəlir hissəsini formalaşdırır. Və digər tərəfdən isə büdcənin xərc hissəsi var. Və Azərbaycan Respublikasının dövlət büdcəsi həm sosial yönümlüdür, həm də investisiya yönümlüdür. Və əslində o investisiya yönümlü xərclərin özündə də bir sosial tədbirlər var. Və gələn ilin büdcəsinin ən, deyək ki, müsbət tərəfi ondan ibarətdir ki, artıq ikinci ildir ki, dövlət büdcəmiz yeni büdcə sistemi ilə deməli, proqnozlaşdırılır. Bu isə deməkdir ki, icmal büdcənin deməli, yuxarı həddi və yaxud da növbəti il bu ilki büdcənin 103%-ni keçməməlidir. Və qısa desək, deməli, bu həm də neft fondundan dövlət büdcəsinə transferin həddi müəyyənləşir. Bu, çox mühüm müamildir. Və digər tərəfdən isə 2020-ci ilin dövlət büdcəsi ilə müqayisədə sosial xərclərdə, sosial tədbirlərdə deməli 2,6 milyard çox vəsait nəzərdə tutulub. Bu bir daha onu göstərir ki, növbəti ildə də sosial tədbirlər həyata keçiriləcək və deyək ki, əməkların artımı, pensiyaların, təqaüdlərin artımı da gələn ilin büdcəsində artıq nəzərə alınır. Və dövlət büdcəsinin deməli başlıca bu cənab prezidentimiz də deyək ki, tapşırıqlarını verdi və bu sahədə istiqaməti müəyyənləşdirildi. Dövlət büdcəsinin xərcləri istiqamətində işlər həyata keçirilərkən burada şəffaflıq qorunmalıdır. Burada deməli inzibati resurslarla yanaşı ictimai nəzarətin də olacağına bağlı, ictimai nəzarətin də həyata keçirilməsinin vacibliyi ilə bağlı cənab prezidentimiz öz fikirlərini səsləndirdi. Və digər tərəfdən dövlət büdcəsinin xərcləri tərtib olunarkən və xüsusilə investisiya yönümlü və real sektorun xərcləri ilə bağlı deməli proqnozlar verilərkən burada şişirdilmiş proqnozların deməli yol verilməz olduğu ilə bağlı öz fikirlərini səsləndirdi. Bu çox vacib amillərdən biridir. Yəni dövlət büdcəsinin deməli xərcləri nə qədər real deməli göstərilirsə, proqnozlaşdırılarsa, bu həm növbəti illərdə dövlət büdcəsi hesabına hər hansı bir tutar ki, layihələrin həyata keçirilməsini asanlaşdırır. Və digər tərəfdən bizim sosial tədbirlərin deməli, daha da geniş miqyas almasını müəyyənləşdirir. Və digər tərəfdən cənab prezidentimiz müşavirədə deməli, vergilərlə bağlı və vergi subyektlərinin öz deyək ki, vergi ödəmə sahəsindəki belə deyək ki, o bir vəzifə borcu olaraq, deyək ki, borcu olaraq bunları etməsinin vacibliyini vurguladı. Və orada da vurguladı ki, hər deməli gizlədilən vergi sosial tədbirlərin deməli deyək ki, tempinin aşağı düşməsi deməkdir. Bütövlükdə isə 2020-ci ilin büdcəsi çox praqmatik bir büdcədir və bu ilki büdcədən deməli çox proqnozlaşdırılır. Bu isə ölkə iqtisadiyyatının həm artım tempini göstərir, həm də gələcəkdə bizim həm sosial və investisiya xərclərimizin daha da çox olacağını indidən bizdə əminlik yaradır. Çox sağ olun, çox təşəkkür edirik Aydın müəllim. Suallarımıza əhatəli cavab verdiyinizə görə bir daha təşəkkür edirik ki, qonağımız olduğunuz üçün. Bu qədər hörmətli tamaşaçılar, bizim bugünə çatdıracaqlarımız bunlar idi. Yeni gündə yenidən görüşmək ümidi ilə sağollaşırıq. Sağ olun, salamat qalın.